Ağıllı adamlarla mənim problemim olmur. Mənim problemim sənətdən başı çıxmayan adamlar. Onu deməli sizin çox adamla probleminiz olur. Yenidən sizə qayıt deyə təklif olunsa? Yox. Adam getdiyi yerə necə qayıtsın bir də? Gedməyə fikrim yox. Körpüləri yandırmışlar. Yox, mən indi danmaq istəmirəm. Mən 3 il yarım orada işləmişəm. Yəni indi pis çıxmasa oranın pulu ilə dolanmışam. Onu heç vaxt danmaq olmaz da. Bir iş görmüşük də biz də ortada. Ora ilə də tanıyıblar azdan çoxdan məni də, onları da tanıyır. Mən onları heç vaxt yəni ki necə deyim, lap belə ayaq altına atdım ki, axı bilirsiniz onlar belədir, elədir. Yox, elə deyil. Sadəcə olaraq mən özümə hörmət eləyib çıxmağa qərar verdim. Siz mən ayrılmaq istəyirəm deyəndə heç mi sizə yox getmə demədilər? Yox. Uşaqlar dedilər. Yəni bəzi uşaqlar var ki, heç nə getmə. Qeyri-səmimi getmələrdir. Amma belə ümumi kimsə özü şəxsən məsəl üçün Ənvəri deyiriksə, Ənvərin şəxsən özü mənə zəng gəlib demədi ki, niyə gedirsən, niyə getmirsən. Əslində mənə yazdı ki, mən onsuz da sənə demək istəyirdim, bizimki alınmır. Yəni bu kəlmə işdə.